Salam dəyərli müştərilərimiz, Binə qəsəbəsində düz Lyon Plazanın arxası, əsas yolla arası 100 metr. Sizə bir dənə qos kimi 2 mərtəbəli ev göstərirəm. Bax bu spalnidir. İkinci mərtəbənin spalnisinə bax. Hardasa 8-in 4-ədir, nədir? Bax belə bir şey, super bir şeydir. Super bir şeydir. Bax görürsən dəyərli müştərilərimiz, bu mansarıdır. Bu da bir dənə otaqdır. Qəşəng bir dənə otaq. Buna mansar demək olmaz. Bildiyin otaqdır. Bura bax. Hardasa 3 metrədir, 2,70-dir, nədir? Bax belə bir şeydir. Bax görürsən, bu ikinci mərtəbədədir. Buradan ikinci mərtəbədən bax bu balkonudur. Bir dənə balkona çıx-çıx soyuqdur ora. Bax görürsən qəşəng. Yan yərəsində də hamısı qəşəng-qəşəng evlərdir, müştərilərimiz. İndi düşürük birinci mərtəbəyə. Burada da ikinci mərtəbədən elə bir burada da elə ütü otağı izadə kim istəsə bunu düzüb qoşa bilər də belə bir şeydir. Düşdük birinci mərtəbəyə. Birinci mərtəbədə də iki dənə otaq, spalni göstərdim. Bax bu hamam tualetidir. Üç dənə otaq elə bir birinci mərtəbədədir, iki dənə də yuxarıda, beş otaqlı ev. Bu ikinci bir spalnisi. Birinci mərtəbə, bu da ikinci spalnisi. İkinci mərtəbənin iki spalnisidir. Bu girən kimi, qapıdan girən kimi belə bir holdur. Bax görürsən nə qəşəng holdur. Bu da ki kuxunası. Kuxuna da bu kuxuna deyil, kuxuna stolovadır. Belə bir ki, bax burada yeməyi zadı pişirdim, burada stolu zad da var. Belə bir qəşəng bir kuxunası da var dəyərli müştərilərimiz. İndi də çıxdıq çöllə. Bu da evin həyətidir dəyərli müştərilərimiz. Bu da evin həyəti. 2 dənə, 3 dənə, lap elə 4 dənə maşın girən həyəti var. Bax, belə bir həyəti var. Qiymət 120 manat, real alıcı endirim olacaq.